Tech Pro kanalına xoş gəlmisiniz. Bu videoda Samsung Galaxy S25 Ultra haqqında video çəkəcəyik və başlaya bilərik. Əgər bu telefonu almaq istəyir və əldə etmək istəyirsinizsə və yaxud maraqlanırsınızsa sizin üçün çox əyləncəli və maraqlı bir video olasıdır və maraqlı faktlarla dolu bir video çəkəcəyik. Baxmayaraq ki, telefon çox güclüdür, amma oyuna yarayırmı, yaramırmı? Bunu biz görəsiyik. Onsuz da güclü bir telefondur, amma birazdan hamısının haqqında məlumat verəsiyik. Olduqca incə çərçivələr var dostlar. Həqiqətən yəni olduqca incə çərçivələr var. Yəni ekranımız da olduqca keyfiyyətlidir onsuz da. Yəni Samsung Galaxy S25-in ekranı olduqca keyfiyyətlidir. Çünki bu premium sinif bir telefon olduğu üçün təbii ki də bu gözlənilən bir haldır. Çərçivələri metal çərçivədir dostlar. Çox gözəl bir çərçivələri var. Həqiqətən yəni premium hissiyat da sizin əlinizə aldıqca bu telefonu görərsiniz. Həqiqətən də gözəl bir S Pen də mövcuddur böyründə qoyublar görmüş olduğunuz üzrə və kameralar da olduqca qüvvətlidir. Bu şəkildə rəng seçimlərimiz var. Bunlar hamısı olmaya bilər. Mən elə şəklini çəkib qoymuşam bura və dostlar telefon texniki detallarına dəynək və 5G-ni dəstəkləyən telefonumuz yanvarın görmüş olduğunuz kimi 22-si anons olunub, fevralın 3-ü də satışa çıxıb. 220 qramlıq telefon, yəni olursa ağır hiss etdirə bilər, amma yəni pis deyil. Ekran gövdə nisbətdə görmüş olduğunuz kimi necə deyək 92.5%-dir burada göstərilir və 120 Hz ekran HDR10+ və 2600 nit maksimum parlaqlığa çıxır. Görmüş olduğunuz LTPO əməliyyatdır bu. Olduqca güclü bir ekrandır. Gözəl də bir qoruması var. Corning Gorilla Armor 2 yaxşı bir qorumadır hal-hazırki və IP68 su sertifikatı var. Suya dayanıqlı bir telefondur və 1 metr yarımda yarım saat dayanır. Pis bir şey deyil. Yəni həqiqətən yaxşı bacarıqdır bu. Android 15 ilə gəlir. 7 mayor, yəni bu adı da elə Androidin OS updates, yəni gələcək yeni versiyalar gələcək. Android 16 gözlənilir. Təbii ki də gəlmişdir indiyə qədər. One UI 8 və Qualcomm Snapdragon 8 Gen 8 Elite 3 nanometri prosesordur. Çox güclü prosesordur dostlar. Baxmayaraq ki, hal-hazırki sinif prosesoru daha güclüdür, amma indi bu da pis deyil. 2026-da da yaxşı gedərsidir. Olduqca güclü arxitekturası var təbii ki. Adreno 830 da yaxşı bir ekran kartı olduğu üçün yüksək oyunlarda yüksək qrafik əldə edə bilərsiniz və 1 TB yaddaş, 16 GB RAM-la gəlir. UFC 4.0 çox sürətli bir yaddaşdır bu. Kameralarımız da yaxşı dostlar. Gündüz gecə vaxtı yaxşı şəkillər çəkə bilir. 8K 30 FPS, 4K 120 FPS, 1080p 240 FPS və HDR10+ telefoto falan da var. Hər şey var. Ultra geniş bucaqlı kamerası var. Gündüz vaxtında, gecə vaxtında yaxşı şəkillər çəkir. Ön kameramız 12 megapiksel, 4K 60 FPS, 1080p 30 FPS video çəkir. Niyə belə eləyirlər? Mən onu bilmirəm. Bax, burada da görmüş olduğunuz kimi belə eləyirlər. Cüt dinamiklərimiz mövcuddur dostlar və yəni yaxşı səs çıxışı burada göstərilib ki var. High bitrate audio support. Yəni yüksək tezlikli qəşəng səs keyfiyyəti olan bir necə deyək, dəstəyi mövcuddur. NFC təbii ki də var və USB Type-C 3.2 OTG dəstəyi mövcuddur. Həmçinin ən son versiyasını qoyublar, sağ olsunlar. Ancaq bu telefona niyə 5000 mAh batareyaya qoyublar və bu da çox azdır belə bir güclü telefon üçün. Biraz da böyüyünü qoya bilərdilər və barmaq izi oxuyucumuz ekranın altında ultrasonik şəkildə yerləşdirilib. Bu da o deməkdir ki, sizin barmağınızın bütün ayrıntılarını oxuyaraq açır. Təbii ki də burada bir çox özəlliklər də mövcud telefonun, kompas kimi, məsələn barometr kimi hər şey mövcuddur. Antutu benchmark xalı isə 2.207.809 xaldır. 10-cu versiyada çox yüksək bir xaldır həqiqətən bu. Və throttling testdə baxanda görmüş olduğunuz kimi dostlar telefon dalğalı bir şəkildə performansını itirir və %60 səviyyələrinə qədər gəlir, bu performans düşür. Bu da oyun oynayanlar üçün biraz FPS dəyişkənliklərinə yol aça bilir. Bu da telefonun oyuncu telefonu olmadığını buradan sizə göstərir. Yəni bu telefon çox güclü telefon olsa belə oyuncu telefonu deyil dostlar. Yəni bunu yadınızda saxlayın. Oynamağa yarayır, amma oyuncu telefonu deyil. Yəni maksimum performansda dayanası deyil bu telefon. Kameralarımız da optik zoomu dəstəkləyir zaten. Çox gözəldir. Həqiqətən möhtəşəm bir telefondur bu. Tutuş hissiyatı olsun, premiumluğu olsun, hər şey qaydasındadır. Sadəcə oyuncu telefonu deyil. 2026-da da yaxşıdır. Heç nə dostlar, videodan bu qədər. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın. Videonu izlədiyiniz üçün sizə təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Videoya like ataraq kanala da abunə olmağı unutmayın.